sən İsmail. Əla. Qəşən, çatdır. İsmail ayağını otursun İsmail. Əla Hüseyin. Biraz da çabuk Hüseyin. Biraz daha sürət. Ay maşallah. Biraz yuxarı qaldır uzu. Əla Rəma. Əhsən. Bax elə, qəşən, cəhdin yaxşıdır. Biraz da qabağa gəl Rəma. İsmail gedişmə. Əla Rahim. Sürət artır, solla da elə vur. Qəşən, qəşən. Nihat sürət artır. Solla, sağla, çatdır zərbələrimi. Cəhdiyi artır. Sürət artır Nihat.